Hər vaxtınız xeyirli olsun. Bugün raspakovka günümüzdür. Qızlar, paketdən açmışam. Maalesef sadə paketdə idi deyinə istəmədim onu çəkim. Belə dedim hamısını düzün bir-bir göstərim. Demək burada gördüyünüz kimi yeni məhsullardır. Həm müştərilər məhsullardır, həm salona gələn yeni məhsullarımızdır. Bir də evə aldığım məhsullardır. Yenə SPF 30'umuz da gəlibdir. İndi hal-hazırda endirimdədir. 22 manat deyil, 17 manat 60 qəpiyə əldə etmişik. Bunu da salon üçün gətirmişəm. Demək burada nədir? Aytəkin xanımın məhsullarıdır. Evladı üçün yaddaş gücləndirici IQ Box alıb. Tərkibində Ginkgo biloba, bir də omega 3 var. Tərkibində vitamin C, vitamin E var, hansılar ki antioksidan təmizlənmə göstərir. Yaddaşı gücləndirir. Məktəb qabağı uşaqlar üçün çox gözəldir. Uşaqlar fikirlərini cəmləşdirə bilirlər, nitqlərini normaya salır ki, onlar öz fikirlərini rahat şəkildə çatdıra bilsinlər və eyni zamanda dərsin mənimsəməsi yaxşılaşır. Yaddaşları güclənir. Omega 3 olduğuna görə hətta göz görmə belə yaxşı olur. Bilirsiniz ki, beyinə oksigen getməyinə kömək edir və qan damarlarını təmizləyir, qanı duruldur yaxşı şəkildə. Burada sonra nə görürük? Bu tonikdir. Tonik biz çiskada istifadə edirik qızlar. Çirk falan dərimizdə olanda ki, məsamələr gözəl təmizlənsin, dərimiz nəmlənsin. Eyni zamanda da antioksidantlarladır. Tonik həm təmizləyir, həm də dərimizi qoruyur. Burada gördüyünüz demək 2 peelingdir, enzimli peelingdir. Peelinglər dərin deyil, yüngül teksturalıdır. Ona görə biz bunu yaz-yay aylarında istifadə edə bilirik qızlar. Biri salon üçündür. Mənimki burada gördüyünüz kimi bitir artıq. Ona görə yenilədim. Və bu isə demək Aytəkin xanımındır. 40 manatlıq məhsul əldə edəndə 75% endirimlə bu məhsulu alır. 13 manat 30 qəpidir. Demək Aytəkin xanım bu məhsulu 40 manat alış-veriş etdiyinə görə cəmi 8 manata əldə edibdir. Sonra burada nə var qızlar? Demək nömrə 4 çay var. Bu mənim oğlumundur. 4 yaşındadır və indi hal-hazırda öskürür, göy öskürəyidir və biz ona rahatlaşdırıcı, bəlğəm gətirici, ondan sonra öskürəyi qıcıqlanmalı o öskürəyi sakitləşdirəcək, hətta allergik öskürəklərdə belə kömək edən bu çayı verirəm. Demək bunun içində nə var qızlar? Demək tərkibində alma dilimləri var. Nanə cövhər var, çoban yastığı var tərkibində və ıhlamur tərkiblidir. Çox gözəl sevirik. Biz bunu 7 ayından qəbul edir. Böyüklər də qəbul edir. Balacam da qəbul edir. Cəmil üçündür bu. 7 manatlıq stati. İçində 30 paket olur. Mən gündə 2 dəfə, 3 dəfə çizdirirəm ona. Çox gözəl təsir edir, yəni Allahın izni ilə. Bu nədir qızlar? Bu bədən kremidir. Universal kremdir. Hansı ki, demək bədən üçündür və indi hal-hazırda 11 manat 90 qəpiyə endirimdədir, götürə bilərsiniz. Bundan da kimlər ki bədən kremi istəyirsə nəmləndirmək üçün, gözəl dəri üçün, təravətli olsun. Məvisiz nəyə xatırladır? Nivea'nı xatırladır. Belə qablaşmadan. O vaxt bizdə mama istifadə edirdi. SPF 30 dediyim kimi həm günəş şüalarından bizi qoruyur, həm qocalmadan qoruyur, dərimizi nəmləndirir. Pigment ləkələrinin yaranmasını istəmirsinizsə mütləq şəkildə SPF olmalıdır. Eyni zamanda çiskadan sonra mütləq şəkildə SPF 30 və ya SPF 50 olmalıdır. Yayda SPF 50-yə üstünlük veririk. Amma dərin çiska olmayıbsa SPF 30-la da yəni idarə etmək olar deyək belə. Sonra burada nədir qızlar? Sinxroital 4. Sinxroital 4 qaraciyər və öd yollarını təmizləmək üçündür. Bu nə üçündür? Demək mən bunu çiskada edəndə pigment ləkələri olan, üzündə səpki olan, bədənində səpki olan xanımlara, allergiyası olanlara tövsiyə edirəm. Çünki bu ümumi olaraq orqanizmdə toksinləri, şlakları təmizləyir. Qaraciyəri təmizlədiyinə görə onda piylənməni aradan qaldırır. Ondan sonra qatlaşmanı, qumlaşma varsa, iltihaplaşma varsa qaraciyərdə təmizləyir və eyni zamanda öd yollarının axınını normaya saldığına görə hətta çəki atımında belə sizə kömək edir. Dərini tərtəmiz edir, gül kimi səhər axşam qəbul edirik. Bunu mən evimizə almışam, uşaqlarıma almışam. Məsələn, ağrı kəsicidir, antibiotikdir falan qəbul edirsə, profilaktik qaydada bunu hər biriniz ailədə qəbul edə bilərsiniz. Sonra burada baxın Aytəkin xanımın bu iki məhsulu var. Bunu maması üçün alıb.
alıbdır. Qlukozamin xondroitin, hansı ki oynaq ağrılarına kömək edir, gücləndirir, sümüklərdə, oynaqlarda bərkidir, qığırdaq yeyilməsinin qarşısını alır. Artroz, artrit belə xəstəliklərdə də istifadə edə bilərsiniz və eyni zamanda belim ağrıdır, ayağım ağrıdır, diz qopaqları ağrıdır, halsızlaşıram, ağrıyıram, gücüm yoxdur deyənlər mütləq qlukozamin xondroitin qəbul etməlidirlər. Mən bunun sadəsini qəbul edirəm, çəkmişəm sizə. Bu isə sport versiyasıdır. Elə bil ki, onun 10 qat artıq dozirovkasıdır. Eyni zamanda yanında isə maqneziumu veririk. Maqnezium qan dövranını yaxşılaşdırır, təzyiqimizi normaya salır, qıc olmaları aradan götürür oynaqlarda. Məsələn, deyirsən, donma olur, keyir qolum, əlim, ayağım, ondan sonra halsız oluram, yuxum, bütün günü yorğun oluram, yuxum gəlir. Gecə isə yata bilmirəm, sinirlərim gərgindir, maqnezium mütləq şəkildə qəbul edilməlidir. Bilirsiniz ki, 1% qanda olur, qalan hamısı sümüklərdə olur. Ona görə də qlukozaminlə birlikdə qəbul edəndə çox gözəl effekti var. Yəni, indi baxın, bu məhsullardan, demək Aytəkin xanım və mən öz alış-verişimizi edəndə buradan kəşf qazandıq. Aytəkin xanım bilirsiniz ki, yay fürsəti aksiyasında iştirak etmişdi. İndi 2-ci ayıdır. 75 ballıq alış-veriş etdiyinə görə 8 manata yaxın kəşbək aldı və 45 manatlıq məhsulu cəmi 15 manat ödəməklə əldə edəcək gələn ay. 45 manat, 30 manatlıq pulsuz məhsul qazandı. 30 manatlıq da uşaqları üçün qurd parazit də götürə bilər, hansısa sevdiyi məhsullardır. Məsələn, 32 manat 50 qəpikdir. 45 manat götürəcək, yanında nəsə başqa bir şey götürüb 15 manat ödəyib bunu götürə bilər rahat şəkildə. Sizlər də bu fürsətdən yararlanın, təbii, orqanik, keyfiyyətli məhsullar götürürsünüz və büdcəvizə qənaət edirsiniz.